Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda mərkəzi yoldan 300 metr məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ətraf tam yaşayışdır. Sağ tərəfdən evin arxasına, sol tərəfdən də zirzəmisinə giriş var. Daxil olaq evə. Sağda balkon yerləşir, dəhliz, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü 3-10-dur. Girişdə sağ tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq, dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşağı. Girişdə dəhlizdən solda qonaq otağı. 4-ün 6-20-yə inşa olunub. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda mərkəzi yola yaxın məsafədə 2,2 sotda 4 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış olmaq olar. Ətraf tam yaşayışdır. Qazı, suyu, ışığı daimidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.